Salam uşaqlar, yenidən Azərbaycan dili dərsində sizinlə birlikdəyik. Gəlin görək, bugünkü dərsimizdə bizi nələr gözləyir? Sizinlə birlikdə biz leksika bölməsi üzrə bir sıra dil qaydaları ilə tanış olacağıq. Biz bugün amonimlərlə çox mənalı sözləri fərqləndirməli, sinonim sözlər arasındakı fərqli mənalarını müəyyən etməli, əks mənalı sözlərdə nitqimizdə düzgün istifadə etməyi öyrənməliyik. Hazırsınızsa, gəlin dərsimizə başlayaq. Uşaqlar, əvvəlcə sizə belə bir sual verəcəm. Biz deyirik, siz bizə nə deyirsiniz? Yəqin ki, bu sual sizin fikrinizi qarışdırdı. Bunun bir səbəbi var. Çünki burada işlənən biz sözünün müxtəlif mənaları var. Biz sözü həm şəxs əvəzliyi kimidir, biz sözü həm də pinəçilərin aləti, yəni isim kimi işlənir dilimizdə. Bəli, deməli, biz sözünün iki müxtəlif leksik mənaları var. Biz şəxs əvəzliyi, biz pinəçilərin aləti olan isim. Dostlar, gəlin görək, bu sözlər necə adlanır? Yəni, bir cür yazılan, lakin müxtəlif leksik mənalar olan sözlər. Bəli, bəli, siz ibtidai siniflərdən də bunu bilirsiniz. Bu sözlər amonimlər adlanır. Gəlin, amonimlərin qaydasını birlikdə oxuyaq. Deyilişi və yazılışı eyni, leksik mənaları isə fərqli olan sözlərə amonimlər deyirlər. Məsələn, kök. Kök. Bitkinin torpaq altında olan və onu qidalandıran hissəsinə deyilir. Həmçinin kök, dolu bədənli insana deyirlər. Birinci yazılan kök sözü isimdir, ikinci yazılan kök sözü isə sifətdir. Bu sözlər amonimlər adlanır uşaqlar. Elə buradan da deyə bilərik ki, amonimlər müxtəlif nitq hissələrinə aid ola bilirlər, necə ki, bizim nümunədə müxtəlif nitq hissələrinə aiddirlər. Uşaqlar, amonim sözlərlə çox mənalı sözlər bir-birinə bənziyir. Biz əvvəlki dərsimizdə çox mənalı sözlərlə tanış olduq. Gəlin görək, bəs amonimlərlə çox mənalı sözləri necə fərqləndirmək lazımdır? Birinci, onu deyə bilərik ki, amonim sözlərin mənaları bir-birinə tamamilə zidd olur. Yəni, bu mənalar bir-birindən çox uzaq olur. Məsələn, bax, elə birinci yazdığımız kök sözü kimi. Kök sözü biri var, bitkinin, ağacın kökü, bir də var kök dolu bədəni. Görün, bir-birinə heç uyğunluq var? Əlbəttə ki, yox. Lakin biz sizinlə keçən dəfə çox mənalı sözləri danışanda gördük ki, çox mənalı sözlərdə mənaların bir-birinə yaxın olur. Məsələn, birinci məna onun həqiqi mənası, leksik mənası, digər mənalar isə ondan törəmə olur, yəni məcazi mənada olur. Lakin amonimlərdə heç birində məcazili xüsusiyyəti olmur. İkinci bir fərqini də demək istəyirik ki, bax, birinci elə tərifimizdən də gördük ki, çox mənalı sözlər yalnız eyni nitq hissəsinə aid olduğu halda amonimlər həm eyni, həm də müxtəlif nitq hissəsinə aid ola bilər. Uşaqlar, gəlin amonimlərlə bağlı bildiklərimizi və öyrənəcəklərimizi mükəmməlləşdirmək üçün tapşırıqlara baxaq. Tapşırıq 10. Şeiri oxuyun. Sarı sözünün leksik və qramatik mənaları arasında fərqi izah edin. Gəlin siz də mənimlə bərabər bu şeiri səsləndirin. Köynəyi sarı, gəl mənə sarı. Tikanı yox ilə yaramı sarı. Uşaqlar, şeiri səsləndirdik və gördük ki, şeirin müxtəlif misralarında sarı sözü var. Gəlin baxaq görək bu sözlər bir-birindən nə ilə fərqlənir. Köynəyi sarı. Burada sarı sözü görürük ki, sifət kimi işlənmişdir. Yəni, köynəyi sarı, necə? Sarı rəng mənasında bildirir. Bura yazırıq sifət. Gəl mənə sarı. Gəl mənə sarı, yəni uşaqlar, gəl mənə doğru. Burada onun gəldiyi yerin istiqamətini göstərir. Ona görə də biz buraya qoşma, yəni köməkçi nitq hissəsi yazacaq. Siz ibtidai siniflərdə köməkçi nitq hissələri haqqında məlumat əldə etmişsiniz və bilirik ki, burada istiqamət qoşmasıdır, sarı, doğru tərəf qoşmaları. Və sonuncu misrada yaramı sarı. Uşaqlar, bu misrada isə yaramı nə et sarı. Sarımaq feilindən söhbət gedir. Deməli, şeirin misralarında işlənən sarı sözləri müxtəlif qramatik mənalara malikdirlər. Sifət, qoşma və feil. Biz ötən dərsimizdə sizlə sözlərin qramatik mənaları haqqında danışmışdıq və artıq bilirik ki, sözün qramatik mənası onun hansı nitq hissəsinə aid olması deməkdir.
Lakin köynəyi sarı və yaramı sarı olan birləşmələrdə isə sarı sözləri elə leksik amonimlər adlanır. Gəlin birlikdə növbəti tapşırığımıza baxaq. Tapşırıq 13. Amonimlərin və çoxmənalı sözlərin izahlı lüğətlərdə necə əks olunduğu barədə təqdimat hazırlayın. Dərsliklərinizdə bu tapşırıq var. Nümunə üçün mən sizə bax belə bir təqdimat hazırlamışam. Lakin siz özünüzdə müxtəlif sözləri götürüb izahlı lüğətlərdə bu təqdimatı hazırlaya bilərsiniz. Gəlin görək, amonimlər izahlı lüğətlərdə necə yazılır? Məsələn, ağıl sözü. Ağıl 1. Düşünmə və dərk etmə qabiliyyəti. Zəka, idrak mənasını verir. Ağıl içərisində mal qara və qoyun saxlamaq üçün hasarlanmış yer mənasını bilir. Uşaqlar, izahlı lüğətlərdə hər biri ayrıca söz kimi verilir. Çünki bunların leksik mənaları fərqlidir və hər ikisi də həqiqi mənada işlənir. Gəlin, baxaq görək, bəs çox mənalı sözlər izahlı lüğətlərdə verilir. Onlar bir söz kimi, məsələn, pəncərə. Pəncərənin birinci həqiqi mənası işıq və hava gəlmək üçün evin divarında açılan deşik. İkinci onun məcazi mənası isə dərslər arasında boş qalan vaxt fasilə mənasını verir. Deməli, uşaqlar gördük ki, çox mənalı sözlər izahlı lüğətlərdə bir söz daxilində, yəni baxın, söz bir dəfə yazılır və birinci, ikinci olaraq onun mənaları göstərilir. Lakin amonimlərdə isə hər söz özü ayrı-ayrılıqda yazılır. Uşaqlar, növbəti tapşırığımız isə satirik və elektrik sözlərin müxtəlif mənalarını və mənadan asılı olaraq vurğunun yerini müəyyənləşdirməkdir. Bu tapşırıqla bağlı gəlin əvvəlcə vurğunu yada salaq. Yadınızdadırsa vurğu mövzusunu keçəndə biz demişdik ki, dilimizdə bəzi sözlər var ki, onlarda vurğunun yerini dəyişməkdən mənanı dəyişmək mümkündür. Elə satirik və elektrik sözləri də həmin sözlərə aiddir. Biri var deyirəm satirik, biri də deyirəm satirik. Elektrik, elektrik. Bu sözlərin hər ikisi də dilimizdə mövcuddur fərqli-fərqli mənalarda. Bax, bu mənaları, yəni satirik sözündə vurğu sona düşəndə hansı mənanı, vurğu ikinci hecaya düşəndə hansı mənanı, həmçinin elektrik sözündə də vurğunun yerindən asılı olaraq hansı mənalar izah etdiyini siz izahlı lüğətlərdən tapmalısınız. Mən isə bu arada sizə belə bir qaydanı demək istəyirəm. Hansı sözlər amonim sayılmır? Eyni cür yazılıb, vurğularına görə fərqlənən sözlər. Elə bu sözlər də həmin sözlərə aiddir. Vurğusu fərqli yerlərə düşürsə uşaqlar, o sözlər eyni yazılsa belə biz onlara amonim sözlər deyə bilmərik. Çünki amonimin tərifi necə idi? Yazılışı və deyilişi eyni olan. Lakin biri var deyirəm şaxta, biri də var deyirəm şaxta. Bu sözləri mən tələffüzdə fərqli dediyim üçün bu sözlər amonim sayılmayacaq. Ümumi və xüsusi isim kimi işlənən sözlər amonim sayılmayacaq. Dilimizdə belə sözlər çoxdur. Ümumi isim kimi işlənir, həm də xüsusi isim kimi işlənir. Bu sözlərdə fərqli leksik məna vahidi ifadə etmədikləri üçün amonim sayıla bilməz. Yazılışı eyni, kökləri fərqli olan sözlər də amonim sayılmır. Məsələn, əsir. Düşmən əsir düşdü. Bu cümlədə əsir sözü bütövlükdə kök olaraq isimdir, amma deyirəm ki, külək əsir bu cümlədə sözün kökü əsmək fəilidir, orada ir indiki zaman şəkilçisidir. Ona görə də kökləri və yaxud başlanğıc formaları fərqli olduğu üçün bu sözlər amonim sayılmayacaq. Uşaqlar, gəlindi isə növbəti dil qaydamızdan tanış olaq. Siz ibtidai siniflərdən də artıq bilirsiniz ki, dilimizdə elə sözlər var ki, onların mənaları eyni və yaxud yaxın olurlar. Bu sözlər çox vaxt bir-birini əvəz edə bilirlər. Bəli, uşaqlar, belə sözlərə sinonim sözlər deyirlər. Məsələn, xırda, kiçik, balaca. Bu sözlər səs və hərif tərkiblərinə görə fərqlənirlər, lakin onların leksik mənaları bir-birinə yaxındır. Uşaqlar, yadda saxlamaq lazımdır ki, sinonimlər həmişə eyni nitq səsinə aid olurlar. Bunu unutmaq lazım deyil. Məsələn, xırda sifətdir. Deməli, onun sinonimini tapmaq üçün mən yenə də sifətlərdən istifadə etməliyim. Kiçik, balaca sözləri də sifət olduğu üçün mən asanlıqla bu sözləri yaxın mənalı sözlər hesab edə bilərəm. Gəlin tapşırığımıza baxaq.
Çərçivədə verilmiş sözlərdən uyğun gələnini seçməklə A və B sinonim sıralarını tamamlayın. Uşaqlar, gəlin görək, çərçivədə verilmiş sözlər hansılardır? Məktəb, beyin, tərəf, qələm, yekə, istiqamət, çiçək və nəhəng sözləri. Bizə hansı sinonimlər lazımdır? İri və böyük sözlərinə yaxın mənalı olan sözləri. Gəlin baxaq birlikdə, bu sözlərdən hansı sizcə iri böyük sözlərinə sinonim ola bilər? Bəli, yekə sözü var burada, biz onu bu sözlərə yaxın mənalı hesab edirik. Digər sözlərə də baxaq. Bəli uşaqlar, bir də nəhəng sözü var. Gəlin nəhəng sözündə bu sırayı yazaq. İri, böyük, yekə, nəhəng bunların hər biri sifətlərdir və mənaca bir-birinə yaxındırlar. Növbəti bəndimizə baxaq. Səmt, yan. Gəlin görək uşaqlar. Bəli, burada tərəf sözü var. Gəlin tərəf sözünü yazaq. Qələm, yekə, istiqamət. Bəli, burada da istiqamət sözü bu sıraya uyğundur. Digər sözlər məktəbdir, beyindir, qələmdir, çiçəkdir. Bu sözlərin qeyd olunan sözlərə heç bir yaxınlığı olmadığı üçün biz həmin sözləri sinonimlərə əlavə edə bilmərik. Uşaqlar, dilimizdə bəzi sözlər var ki, onlar həmişə bir-birlərini əvəz eləyə bilirlər cümlələrdə. Amma bəzi sinonimlər var ki, onlar həmişə bir-birlərini əvəz edə bilmirlər. Bunun üçün biz həmin sözün, həmin cümlədəki mənasına uyğun olan variantı düzgün seçməliyik. Növbəti tapşırığımızda birlikdə icra eləyək. Dördündən biri mənasına görə fərqlidir. Doğru, düzgün, yenilməz, dürüst. Gəlin, görək, sizcə bunların hansı fərqli ola bilər? Doğru, düzgün və dürüst sözləri bir-birinə yaxındır, lakin yenilməz sözü bu sözlərə o qədər də yaxın olmadığı üçün, deməli, biz burada cavab olaraq C variantını götürəcəyik. Cavab C bəndi. Digər sözlərə də baxaq uşaqlar. Hörmət, abır, ar, həya. Bəli, biz bilirik ki, abır, ar, həya hər üçü də yaxın mənalı sözdür. Bunlara uyğun olmayan, başqa mənada olan söz isə hörmət sözüdür. Hörmət sözü bu sözlərlə yaxın mənalı, yəni sinonim sayılmır. Qat, məkan, lay, təbəqə. Elə səsləndirərkən gördük ki, qat, lay və təbəqə sözləri bir-birinə yaxındır. Lakin məkan sözü bu sözlərdən fərqli mənada olduğu üçün dördündən biri fərqlidir deyərkən biz məkan sözünü seçə bilərik. Əziz dostlar, sinonimlər haqqında müəyyən məlumata sahib olduqdan sonra gəlin isə keçək növbəti tapşırığımıza. Aşağıdakı atalar sözlərində mənaca bir-birinin əksi olan sözləri tapın. Yaxşılığa yaxşılıq hər kişinin işidir, yamanlığa yaxşılıq hər kişinin işidir. Gəlin görək, bu şeir parçasında hansı sözlər bir-birinin əksini bildirir? Bəli, yaxşılıq və yamanlıq sözləri. Sən işi başlamağa çalış, iş özü qurtaracaq. Bəs burada hansı sözlər bir-birinin əksidir uşaqlar? Başlamaq və qurtarmaq. Qocadan demək, cavandan əmək. Uşaqlar, burada isə qoca və cavan sözlərini biz bir-birinin əksi olan sözlərə nümunə göstərə bilərik. Bəs sizcə bir-birinin əksi olan sözlər dilimizdə hansı sözlər, necə sözlər adlanır? Bəli, bunlar antonimlər adlanır. Antonimlər əks mənalı sözlərdir. Antonimlər də sinonimlər kimi yalnız eyni nitq hissəsinə aid olur. Məsələn, açıq, bağlı, almaq, vermək. Kökü eyni olan sözlər antonim sayılmır uşaqlar. Məsələn, duzlu, duzsuz, yağlı, yağsız. Bu sözlər antonim sayıla bilməz. Antonimlərə bədii ədəbiyyatda, şifahi xalq ədəbiyyatında tez-tez rast gəlinir və onlar ümumiyyətlə şeirin, mətnin, əsərin bədii təsir gücünü artırır və bu sözlərə bədii ədəbiyyatda bədii təzad deyirlər. Gəlin antonimlərlə bağlı bir sıra tapşırıqları icra eləyək. Müxtəlif sütunlardakı sözlər arasındakı uyğunluğu müəyyən edin. Bir neçə sözü birlikdə icra eləyəcək, qalanlarını siz özünüz sərbəst formada tapacaqsınız.
Uşaqlar, xəsis sözünü nümunə kimi veriblər. Xəsis sözünün sinonimi simicdir, antonimi isə əli açıq. Dilimizdə bütün sözlərin sinonimi və antonimi olmur. Amma bir sıra sözlər var ki, biz onlara asanlıqla həm yaxın mənalı söz, həm də əks mənalı söz seçə bilərik. Gəlin görək, ikinci sözümüzə sinonim hansı uyğun gəlir? Ağ sözü. Ağ sözü, baxırıq uşaqlar, burada sıradakı sözlər nadan, iri, simic, barış, beyaz. Bu sözlərdən sizcə hansı ağ sözünün sinonimi ola bilər? Bəli, doğrudur. Beyaz sözü ağ sözünün sinonimdir. Gəlin görək, bəs antonimi hansı ola bilər? Baxırıq sözlərə, müharibə, əl açıq, qara, savadlı, kiçik. Doğrudur uşaqlar, beyaz sözünün də antonimi qara sözü olacaq. Digər sözləri də özünüz sərbəst şəkildə yaza bilərsiniz. Əziz 5-cilər, sizinlə bugünkü dərsimiz artıq yekunlaşdı. Özünüzü qoruyun, gigiyenik qaydalara əməl edin və sağlam qalın. Gələn dərsimizdə görüşərik. Hello dear students, welcome to our lesson. In our previous lesson, we talked about different types of food. Now we are going to talk about healthy and unhealthy food. Here you see the name of our topic. Our today's topic is Eat Healthy, Be Healthy. And in today's lesson, we are going to learn three main words and their definitions. If you are ready, let's begin. Here you see those three words. An interview. It's a conversation where a person asks questions and the other gives answers. You can see different types of interviews. For example, a job interview or maybe an interview on TV. Next word is a contest, a game where people want to win. If you're in a contest, it's a kind of competition where you want to get a prize or maybe an award. Last word is overweight. It means very fat. And in this picture, you see a very fat person. Now, dear students, let's check if you eat healthy or unhealthy food. These are healthy food. They are vegetables like broccoli, cucumber, greens, etc. Maybe you don't like broccoli, but it is really healthy. And you should eat broccoli as much as you can. Next, fruits like banana, strawberry, apple, etc. Or eggs, milk, yogurt, cereal, fish, olive oil, etc. They are all healthy food. Now about unhealthy food or junk food. I know you like burgers, but try not to eat them, at least not to eat too much. Then hot dogs, cola, candy or lollipop, chocolate, ice cream, donuts, pizza, cake, crisps and even French fries. Maybe different spicy sauces and any food which contains too much sugar or fat. They are harmful for your health. Now, what should we do for a healthy life? Healthy living. Let's see. First, eat healthy food. This is the most important thing for a healthy life. Next, drink plenty of water. Just water, not sparkling or not juice, just simple water. Next, sleep well. Not too much, but well. Be active. Try to be active. If you go to school or somewhere else, try to go on foot. Next one, do exercise. Doing exercises and engaging with any kind of sport is always good for your health. And next, think in a positive way. This is one of the most important things for being healthy. Do not think about negative situations too much. Just try to be positive. Next one, study well, but also have fun. If you study too much, you should also have fun. Now let's see what happens if we eat
unhealthy food. First, of course, we become overweight, and no one wants to be overweight or too fat. Next one, we will suffer from different types of diseases like heart disease or maybe high blood pressure. Then we have problems with our teeth, as too much sugar can damage them. So pay attention not to eat too much chocolate or not to drink drinks like cola. Here you see countable and uncountable nouns. In our previous lesson, we learned about them, and in today's lesson, we are going to learn some quantifiers. What are they? One of them is a lot of. Where do we use a lot of? We use a lot of with both uncountable and countable nouns. There are a lot of books. There is a lot of coffee. Then many. We use many only with countable nouns. For example, there aren't many books, or there aren't many children in the yard. Then we use much with only uncountable nouns. For example, there isn't much coffee, or there isn't much sugar in my tea. And how many, how much? Where do we use them? We use them if we want to ask about amount of something. For example, how many books are there? But pay attention that how many is only used with countable nouns. Then how much? For example, how much coffee is there? And how much is only used with uncountable nouns. Now exercise time, dear students. Let's complete the sentences with how many or how much. Let's begin. Here we have an example. How many bananas are on the tray? Bananas is in plural, and it's a question. So here we should use how many. Let's begin. First sentence. Water is there in the glass. Here we have the noun water. Water is uncountable noun. Here we should write how much. How much water is there in the glass? Second, rice is there in the bowl. Rice again is an uncountable noun, so again we write here how much. How much rice is there in the bowl? Next, apples. Apples is in plural and it is countable noun. Here we should write how many. How many apples do you eat every day? Next one, trays. Trays is in plural. Here we should write how many. How many trays are there on the table? Next sentence, sugar. Here, sugar is an uncountable noun, so we should write how much. How much sugar do you put into your tea? Next sentence, cookies. Cookies, as you see, is in plural, so here we write how many cookies. How many cookies does she eat every day? Seventh sentence. Here you see chocolate. Chocolate is an uncountable noun. So again here we write how much chocolate. How much chocolate would you like to eat? And last sentence, orange. Orange is in plural.
and it is countable noun. So here we write how many oranges. How many oranges are there on the table? Now let's begin. How much yogurt are there? As we know, yogurt is an uncountable noun. So here we should write is instead of are. How much yogurt is there? Next sentence. Is there many milk? What do you think? What's wrong with this sentence? Let's think for a while. Yes, you are right. We should write here, is there any milk? Next sentence, how many meat is there? What do you think? What kind of word is meat? Yes, it is an uncountable noun. Here, we should write how much meat is there. Next sentence, there isn't many chocolate. Again, chocolate. Chocolate is an uncountable noun, so here we should write much instead of many. There isn't much chocolate. Fifth sentence, there is a lot of sugar in my tea. What's wrong with this sentence? Let's find. Yes, you are right. There is a lot of sugar. There is a lot of sugar in my tea. And one last sentence, I have lot of friends. What do you think? What is the mistake? Yes, I have a lot of friends. Now they are all correct. Let's check if they are healthy or unhealthy. First word is hamburgers. What do you think? Is hamburger healthy or unhealthy one? Yes, you are right. Unfortunately, hamburgers are unhealthy. Then bananas. We know that fruits are healthy, so bananas are healthy. Then pizza. Pizza, again, is unhealthy one. Let's put a tick. Broccoli. Broccoli and salad, they are both very healthy. Let's put ticks. Broccoli and salad. Then we have water. Yes, you should drink plenty of water. Here we have fish. Fish also is a healthy one. Try to eat fish as much as you can. It is very useful for your health. Next one is hot dog. And you know, hot dog is not so healthy. It's again unhealthy one. And fresh juice, if it's fresh juice, it is healthy. And one last word, ice cream. Unfortunately, ice cream again is not a healthy one. I know you like ice cream very much, but try not to eat too much ice cream. Here we have assignments. Please open student's book, page 50, and write down exercises number 3, 4, and 5. Exercise number 3 is about Bob Stark. There is an interview there, and you should find if it's true or false. And one last reminder about coronavirus. Please help stop coronavirus. Use masks and wash your hands often. Then use your elbow while coughing, not your hands. Do not touch your face. Please keep some distance, and if you feel sick, stay at home. I wish you a healthy and safe day, students.
See you next time. Goodbye. Salam uşaqlar. Bugünlər mən istərdim ki, zamanımızın ən aktual mövzusu olan, bizim ayrılmaz hissəmiz olan maskalardan danışaq. Maskaların həyatımızda rolu. Həmçinin də maskaların müxtəlifliyindən danışaq. Maskalar hal-hazırda, bildiyiniz kimi maska sözünü deyəndə, məhz biz tibbi maskaları nəzərdə tuturuq və bu tibbi maskalar bizi xəstəlikdən, virusdan qorumaq üçün əsas bir vasitədir. Amma keçmiş zamanlarda insanlar maskanı əsasən tanınmamağa görə taxırdılar. Maskalar həmçinin də öz funksiyasına görə fərqlənir. Məsələn, götürə bilərik ki, kimyəvi qazlardan qorunmaq üçün olan maskalar. Bu maskalar da görürsünüz, həm insanın üzünü örtür, həm də insanı kimyəvi maddələrdən, qazlardan qoruyur. Keçmiş zamanları gələndə isə maskalar həmçinin də müxtəlif rituallar üçün, adətlər üçün istifadə olunurdu. Həmçinin də qədim zamanlarda cəllatlar belə maska taxırdılar ki, insanlar onların üzünü tanımasınlar və onlara qarşı nifrət oyanmasın. Ona görə də müxtəlif xalqlarda, müxtəlif formada maskalar istifadə olunurdu. Həmçinin də müasir dövrə gəldikdə uşaqlar, maskalar hər hansı bir müxtəlif peşədə də istifadə olunur. Həkimlərdən başqa idmançılar da maska taxır. Xokkey maskası, həmçinin də beyzbol oyununda olan maskalar da buna misal çəkə bilərəm. Uşaqlar, məsəl üçün müxtəlif xalqlar var ki, bunlara mən misal Afrika xalqlarını çəkə bilərəm. Öz adət ənənələrinə uyğun bayramları keçirəndə onlar üzlərinə maskalar taxırlar və yaxud dini mərasimləri keçirəndə bildiyiniz kimi müxtəlif bütlərə sitayiş edirdilər. Onlar maskaları taxırdılar və yaxud üzlərini rəngləyib tanınmaz hala salırdılar üzlərini. Buna həmçinin də ən məşhur olan Venesiya maskalarına misal çəkə bilərəm. Venesiyalıların maskaları isə İlk yaranıb küçə teatrları yaranan vaxtında və o aktyorlar özlərini onları tanımasınlar deyə çox vaxtı müxtəlif maskalardan istifadə edirlər. Bu maskalar deyə bilərik ki, dünyanın ən gözəl, ən dəbdəbəli maskalarıdır. Bəzilərinin üzü yarımçıq olardı, üzünün bir hissəsi örtülərdi, bəzənsə üzü tamam örtərdilər. Buna həmçinin də gördüyünüz kimi Venesiya maskaları olan Bauta, Columbina və Medico del Pastanı misal çəkə bilərəm ki, siz müxtəlif teatrlarda və səhnəciklərdə ola bilər ki, bu maskaları görübsüz. Müasir dövrümüzdə uşaqlar maskaları karnavalda çox vaxt istifadə edirlər, tibbi maskalardan fərqli olan teatral maskaları. Və bugünlər mən istərdim ki, qarşımızda yeni il gəlir, o münasibəti ilə bir karnaval maskası sizlə düzəldək. Deməli, uşaqlar, mən sizə təxminən düzəldəcəyimiz maskanı göstərirəm və bunu düzəldəndən sonra üzərini zərdən örtəcəyik. Amma siz istədiyiniz vaxtı bu maskanı parçadan da düzəldə bilərsiniz. Parçadan olsa o üzünüzə daha gözəl yapışacaq. Deməli, bu maskanı düzəltmək üçün nəyə nəzər almaq lazımdır? Ümumiyyətlə, təsvir incəsənətin insan çəkəndə onun qanunları var, akademik qanunları var. Bu da gözə aid olan hissəsini mən sizə anladım. Deməli, gözün ümumi məsafəsini 3 yerə bölmək lazımdır ki, gözün arasındakı məsafəni tapasız. Yəni, bir kənardan o bir kənara qədər olan məsafəni 3 yerə bölürük. Yəni, gözün ölçüsünü ölçərək onu 3-ə də vura bilərsiniz. Yəni, belə yolla da tapmaq olar. Yəni, bir maskanı düzəltmək üçün mən kağızı qatdalayaraq, mən karton götürmüşəm, yəni biraz qalın kağız götürmüşəm, onu qatdalayaraq göz hissəsinə qoysaq, üz hissəsinə və kənar hissəni təxminən qeyd edirik. Mən kənar hissəni götürdüm təxminən və sadə qələmlə onu qeyd edirəm.
Ve artık bundan sonra başlayıram işime. Mesela için gözümün arasındaki mesafeni ölçsem, xətt keçilən, onun düz yarısını koyuram qatladığımız hissəyə və qeyd edirəm. Məsəl üçün, buradan bura qədər olan məsafəni təxminən götürüb qeyd edirəm və bundan sonra üzərinə gözü çəkirəm. Artıq gözün ümumi uzunluğunu bildiyimə görə o məsafəni qoyuram, amma çalışın ki, gözün ümumi uzunluğundan biraz böyük götürəsiniz. Çünki maska rahat otursun deyə gerek gözün ətrafı biraz açıq olsun. Və sonra gözün formasını çəkirəm. Gördüyünüz kimi, mən bir tərəfdə çəkirəm, amma o birisi tərəfi sonra qatdalayaraq, simmetrik olaraq eyni kəsəcəm. Çünki maskamın iki tərəfi də tamamilə eyni olmalıdır. Deməli, göz hissəsini çəkirəm. Göz hissəsi badam formasındadır. Gördüyünüz kimi çəkdim. Ondan sonra isə burun hissəni çəkərək, İstədiyiniz vaxtı uşaqlar kənar hissəsini dalğalı və yaxud müxtəlif formalı çəkə bilərsiniz. Mən isə badamı göz formasında bir maska çəkmək istəyirəm. Uşaqlar diqqət eləyə bilərsiniz ki, Mən burun hissəsini biraz yuxarı qaldırdım və təpəcik formasında aşağı enərək yenidən badamı göz formasında yuxarı qalxdım. İndi isə üz-üzə qoyaraq vərəqimi qayçını götürərək simmetrik olaraq iki tərəfdən kəsirəm. Yəni, beləliklə, bizim artıq maskamızın forması hazırdır. Bizə lazımdır gözü kəsmək. Gözü kəsmək üçünsə çalışan bir tərəfdən bir oyuq açaraq, karton olsa biraz çətin olacaq, amma kağızda bunu eləmək çox asandır. Və səliqə ilə göz ətrafını belə kəsmək lazımdır. Və beləliklə, uşaqlar, bizim maskamızın əsas hissəsi hazırdır. İndi isə üzərinə zərləri vurmalıyıq. Üzərinə zərləri vurmaq üçün mən gördüyünüz kimi piləkdən istifadə edirəm. Piləki artıq sizinlə keçmişik nə demək olduğunu. Bunu PVA yapışqanı ilə də yapışdıra bilərik. Mən hal-hazırda vaxtım az olduğuna görə, qaynar yapışqan götürürəm və bunu üzərinə çəkərək tez hərəkətlərlə deməli piləkləri yapışdırıram. Çalışın az bir əraziyə çəkin, qurumamışdan piləkləri yerinə yapışdırın. Əgər tələsik iş görürsünüzsə, valideynlərinizdə köməyə çağırıb, qaynar yapışqandan istifadə edə bilərsiniz. Əgər vaxtınız varsa, PVA yapışqanı çox gözəl vasitədir. Gördüyünüz kimi, mən biraz çox üzərinə səpirəm, sonra artıqlarını çırparaq, Üstündən götürəcəm. Və beləliklə, uşaqlar, bizim maskamız demək olar hazırdır. Artıq piləkləri yığırıq və son işimiz olan deməli, lenti yapışdırmağıdır. Sona getiririk. Lenti isə maskanın iki tərəfinə vurmalıyıq. Bunun üçün də müəyyən bir ölçü götürürük başımızdan yuxarı və iki qat edirik lenti. İki tərəfdən
bağlamaq üçün onu yarı bölürük və qaynar yapışqanı götürərək bir tərəfə yapışdırırıq. Arxa üzünə zəhmət olmasa çevirin və o birisi tərəfinə yapışqanı əlavə edirik. Beləliklə işimizi tamamlayırıq. Beləliklə uşaqlar, bu günləri sizlə karnaval maskasını təsvir etdik və bir yerdə slaytlara baxaraq maskanın bizim həyatımızda müxtəlif rolü olduğunu gördük. Sağ olun uşaqlar, gələn dərslərimizə qədər.